Salyan rayonunda iki yük maşını toqquşub, hadisə nəticəsində xəsarət alan var. Hadisə yeni Ələt-Astara magistralının rayonun Şorsulu kəndi ərazisindən keçən hissəsində qeyd alınıb. Belə ki, KAMAZ markalı yük maşını qarşıda hərəkət edən digər KAMAZ-ın arxa hissəsinə çırpılıb. Nəticədə Masallı rayon sakinləri 1995-ci il təvəllüdlü Fuad Bəybala oğlu Ağayev və 1996-cı il təvəllüdlü Sədail Firdofisi oğlu Rəhimov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Salyan rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.